Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən kompleks islahatlar ölkənin dinamik inkişafını təmin edən başlıca vasitədir. Dərin elmi təhlillər əsasında həyata keçirilən islahatlar daha effektiv nəticə verərək yüksək səmərəliliyi ilə seçilirlər. Ölkənin iqtisadi və sosial sahələrində aparılan islahatların uğuru da məhz bununla bağlıdır. Qeyd etdiyimiz kimi, islahatlar kompleks xarakterlidir və bu islahatlar gömrük sistemindən də yan keçməyib. Belə ki, son vaxtlar gömrük sistemində şəffaflığın təmin olunması, idarəçiliyin təkmilləşdirilməsi, elektron xidmətlərin sayının artırılması və digər sahələrdə institusional islahatların əhatə dairəsi genişləndirilib ki, bu da xidmət mədəniyyətinin yüksəldilməsində, xarici ticarət iştirakçılarında könüllü rəayət prinsiplərinin formalaşdırılmasında mühüm rol oynayıb. Bəli, mövzunu studiyamızın qonağı Dövlət Gömrük Komitəsinin gömrük risklərinin idarə olunması və audit baş idarəsinin rəisi gömrük xidməti polkovniki Fərid Əliyevlə davam etdirəcək. Fərid müəllim, xoş gəlmişsiniz. Mən sizi salamlayıram studiyamızda. Fərid müəllim, gömrük orqanlarında həyata keçirilən islahatlar ölkənin iqtisadi təhlükəsizliyinin təmin edilməsində mühüm rol oynayır və mən ilk olaraq belə bir suala müraciət etmək istəyərdim. Sahibkarlıq mühitinin yaxşılaşdırılması və biznes mühitinin inkişafına il ərzində gömrük orqanları tərəfindən hansı töhfələr verildi və hansı islahatlar keçirildi bu istiqamətdə? Narin müəllim, vurğuladığınız kimi 2019-cu il gömrük sistemində islahatlar ilə olmuşdur. Belə ki, 2018-ci ildə başlanılmış islahatlar 2019-cu ildə uğurla davam etdirilmişdir. Və gömrük sahəsi spesifik sahə olduğu üçün burada islahat prosesində mövcud vəziyyətin qiymətləndirilməsi, ona uyğun islahat paketinin hazırlanması və bundan irəli gələn tədbirlərin ardıcıl tətbiqi çox mühüm bir rol oynayır. İslahatların başlanğıcında insan resurslarının səmərəli idarə olunmasının gömrük sistemində effektiv idarə etməyin mühüm elementi olmasını dərk edərək, ilk öncə köklü təşkilati struktur islahatlar aparılmışdır və beləliklə qısa bir zaman kəsiyində gömrük sisteminin yeni strukturu təsdiq olunmuşdur. Burada əsas məqsəd yerli idarə etmənin, mərkəzi siyasi idarə etmənin ayrılması olmuşdur və paralel olaraq gənc kadrların işə cəlb olunması, rotasiya prinsipinin tətbiqi, gender bərabərliyinin təşviqi, əməkdaşların maddi-sosial təminatının 2 dəfə artırılması və ən əsası korrupsiya ilə sistemli mübarizə islahatların müsbət nəticələrini vermişdir. Nəticə olaraq, cari 2 il ərzində gömrük orqanları tərəfindən büdcə proqnozundan nəzərdə tutulduqdan artıq 2 milyard manata yaxın vəsaitin köçürülməsi təmin olunmuşdur və gömrük komitəsi bir neçə innovativ layihəni həyata keçirmişdir. Bu layihələrdən biri və ən uğurlu hesab etdiyimiz, artıq bu günlərdə bir elini qeyd etdiyimiz Yaşıl Dəhliz layihəsidir. Yaşıl Dəhliz sistemi gömrük nəzarətinin yeni fəlsəfəsini ölkənin biznes ictimaiyyətini göstərdi və bu dəhliz aramıza könüllü riayət anlayışını gətirdi. Bununla gömrük sistemi göstərdi ki, etibarlı tərəfdaşlıq prinsipi əsasında qurulan münasibətlər son nəticə ilə sahibkarın vaxtının və vəsaitinin qənaətinə götürəcək. Və həqiqətən də Yaşıl Dəhlizin tətbiqindən sonra biz bu nəticələri gördük. Belə ki, dəhliz iştirakçılarının yüklərinin gömrük nəzarəti zonası olan terminallara deyil, birbaşa öz anbarlarına yönəltməsi səbəbindən sahibkarlar tərəfindən, dəhliz iştirakçıları tərəfindən 10 milyonlardan manata yaxın vəsait qənaət olunmuşdur. Və biz hələ qənaət olunmuş vaxtdan danışmırıq. Burada əsas aksent yenə də siz vurğuladığınız kimi könüllü riayət mədəniyyətinə vurulmuşdur ki, sahibkar qanunlara könüllü riayət etsə, gömrük ilə etibarlı tərəfdaş olacaq. Və burada sevindirici hal odur ki, 2019-cu il ərzində xarici ticarətin 25% və ya rəqəm etibarilə desək, 8 milyard ABŞ dollarına artıq ixrac əməliyyatları məhz yaşıl dəhliz iştirakçılarının payına düşmüşdür. Bu rəqəm idxalda 25, ixracda isə 27% təşkil etmişdir. Ümumilikdə ixracda yaşıl dəhlizin tətbiqi ölkənin qeyri-neft ixracına böyük bir töhfə təşviq vermişdir. Belə ki, ölkədən ixrac olunan kənd təsərrüfatı və yeyinti məhsullarının 61% məhz yaşıl dəhliz sistemi vasitəsilə ixrac olunmuşdur. Və əksər hallarda bunların tez xarab olan məhsullar olduğunu nəzərə alsaq, gömrük rəsmiləşdirilməsinə sərf olunan vaxt dəqiqələrlə ölçülmüşdür. Yəni, burada sahibkar sadəcə ofisindən və ya hər hansı bir digər yerdən gömrük bəyannaməsi doldurulduqdan sonra elektron formada onu gömrük orqanına təqdim etdiyi halda gömrük rəsmiləşdirilməsi başa çatdırılır və yüklər birbaşa gömrük sərhədinə yönəlirdi. Və bununla da bugünə artıq aramızda 500-dən artıq
yaşlı dəhlizçi var və bunu bir böyük uğur hesab edirik. Çox yaxşı. Fərid bəy, mən istəyirdim bir qədər də biz statistik rəqəmlərə fokuslaşaq. Ümumiyyətlə, fiskal siyasət həyata keçirilən Dövlət Gömrük Komitəsi üçün müəyyənləşdirilmiş proqnozlar 2019-cu ildə nə dərəcədə yerinə yetirildi və 2020-ci il üçün proqnozlar nə qədərdir? Deməli, bu il üçün Dövlət Gömrük Komitəsinin qarşısında qoyulan büdcə proqnozu 3 milyard 702 milyon manat təşkil etmişdir və həmin proqnoz tamamilə yerinə yetirilmişdir. Ümumiyyətcə, diqqətinizə çatdırım ki, 2019-cu il ərzində xarici ticarətin dinamikası bir neçə tendensiyanın özündə əks etdirmişdir. Bunlardan ən əsası iqtisadiyyatın canlanması səbəbindən istehsal və istehlak təyinatlı malların ithal həcminin artması olmuşdur. Bu da təbii ki, ixrac gəlirlərinin və ölkə investisiya qoyuluşlarının həcminin artması ilə şərtlənir. Lakin hamımıza məlumdur ki, bütün investisiya qoyuluşları dövlət tərəfindən təşviq olunur və nəticə etibarıyla bu çərçivədə idxal dövlət büdcəsinə əlavə gəlir gətirmir. Ümumiyyətcə, burada yerinə gələr ki, deməyim, 2019-cu il ərzində ümumi idxalın 49% gömrük ödənişləri üzrə azad olmaları təşkil etmişdir. Və bu formada paralel olaraq biz Dövlət Gömrük Komitəsinin xətti ilə büdcə daxil olmalarının artmasını müşahidə edirik. Belə ki, artıq deməli dövlət büdcəsinə 4 milyard 400 milyon manata yaxın vəsait köçürülmüşdür ki, bu da dövlət büdcəsində, yəni proqnozda nəzərdə tutulmuş rəqəmdən 700 milyon manat artıq və ya 19% artıq vəsait deməkdir. Və bu da nəticə olaraq təbii ki, gömrük sistemində islahatlar nəticəsində qurulmuş effektiv inzibatçılığın, şəffaflığın təmin olunmasının və korrupsiya ilə mübarizənin effektiv olmasının nəticələridir. Fərid bəy, ötən gün Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında sərhədi müəyyən körpünün açılışı həyata keçirildi. Mən belə bir suala müraciət etmək istəyərdim. Bu körpünün ümumiyyətlə iqtisadi əlaqələrin inkişafı baxımından əhəmiyyətini necə qiymətləndirirsiniz və bu körpü hər iki ölkənin gömrük orqanları arasında əməkdaşlığa hansı dövrələr verəcək? Siz vurguladığınız kimi, mən ötən gün Azərbaycan Respublikası, Rusiya Federasiyası arasında sərhədi müəyyən edən Samur çayı üzərindən körpünün açılışı oldu və həmin körpü Azərbaycan Respublikası üçün çox strateji əhəmiyyət kəsb edir daha iki baxımdan. Bu birincisi ondan ibarətdir ki, idxalın coğrafiyasına nəzər salsaq, görə bilərik ki, Rusiya Federasiyası idxalın həcminə görə illər boyu birinci yerdədir. Və Rusiya Federasiyasında idxalın həcmi çox böyük həcmi təşkil edir. İkinci tərəfdən qeyd olunan körpü şimal-cənub nəqliyyat dəhlizinin deməli əhəmiyyətli elementi olaraq, əhəmiyyətli komponenti olaraq bu istiqamətdə yüklərin axını üçün çox mühüm bir rol oynayır. Və bu baxımdan bu hadisə çox əlamətdar olmuşdur. Sadəcə nəzərinizə çatdırmalıyam ki, məndə olan məlumata görə qeyd olunan körpü 57-ci ildə inşa olunmuşdur və artıq 60 ildən artıqdır bu fəaliyyət göstərməyinə bu yük və insan axınını təmin edirdi. İndi mövcud infrastruktur dəyişildikcə, yəni müasirləşdikcə, yeniləndikcə körpünün də yenilənməsinə ehtiyac yaranmışdır. Və məhz bunun nəticəsi olaraq bu hadisə baş verdi. Fərid bəy, Azərbaycanın tranzit havuna çevrilməsi də vacib məsələlərdən biridir. Ümumiyyətlə, tranzit yüklərin Azərbaycan üzərindən keçirilməsi üçün bu prosesi asanlaşdırmaq üçün daha hansı bu islahatların həyata keçirilməsi nəzərdə tutulub? Tranzit potensialının gücləndirilməsi Dövlət Gömrük Komitəsi tərəfindən daima diqqət mərkəzində saxlanılır. Çünki bu bizim əsas prioritet istiqamətlərimizdən biridir. Bu istiqamətdə söyləyə bilərəm ki, hal-hazırda Dövlət Gömrük Komitəsi tərəfindən NCTS adlandırılan Avropa Yeni Kompüterləşdirilmiş Tranzit Sisteminin tətbiqi üzrə işlər davam etdirilir. Bu sistem deməli bütün Avropa ölkələri sistemi Avropa ölkələrində tətbiq olunmaqla deməli çox sadələşdirilmiş və zamanətli olduğu üçün bizim burada gözləntilərimiz Azərbaycan Respublikasının tranzit rəqabət qabiliyyətinin artırılması və eyni zamanda tranzit iştirakçılarının bu marşruta cəlb olunmasıdır ki, və paralel olaraq Azərbaycan Respublikasında istehsal olunan Made in Azerbaijan brendi altında Avropa ölkələrinə çıxan malların ixracını təşviq etmək və ixracını asanlaşdırmaqdır.
Təşəkkür edirəm Fərid müəllim, çox sağ olun. Vaxt ayırdınız, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı Dövlət Gömrük Komitəsinin Gömrük Risklərinin İdarə Olunması və Audit Baş İdarəsinin rəisi Gömrük Xidməti Polkovniki Fərid Əliyev idi. Biz onunla gömrük sistemində aparılan islahatlar və 2019-cu ilin yekunlarına dair müzakirə apardıq.